ATV Xəbər komandası olaraq hazırda biz Heydər Əliyev adına Beynəlxalq Hava Limanındayıq. Elə qeyd etdiyiniz kimi ötən günkü möhtəşəm qələbədən sonra hazırda komandanın baş məşqçisi Qurban Qurbanov məhz buradadır. Elə suallara özü sualları cavablandırdı. Ötən günkü futbolla bağlı, ötən günkü maçla bağlı təəssüratlarını və fikirlərini bölüşdü. Bundan sonra ilə bağlı gözləntilərini bölüşdü. Və qeyd etmək istəyirəm ki, ötən gün Avropa Liqasında Qarabağ futbol klubu möhtəşəm bir zəfər qazandı və play-off mərhələsinin ilk mərhələni uğurla başa vurdu. Hazırda da görə bilərsiniz ki, hazırda komandanın belə deyək ki, oyunçuları hissə isə onlar mərhələli şəkildə məhz buradan artıq daxil oldular və qeyd etmək istəyirəm ki, ötən gün Qarabağ futbol klubu Portuqaliyada tarixi bir, şanlı bir qələbəyə belə deyək ki, şahid etdi. 4-2 hesabıyla maç bitdi və bundan sonra elə baş məşqçinin də vurğuladı kimi bundan sonraki cavab oyununa hazırlaşırlar və hazırda da komandada da böyük ruh yüksəkliyi müşahidə edilir. Mən elə istərdim ki, bundan sonraki buraxılışımızda məhz Qurban Qurbanovun öz təəssüratlarını, fikirlərini məhz həm dünənki oyundan, həm bundan sonraki oyunla bağlı fikirlərini, təəssüratlarını çatdıracaq. Hələlik isə bizim Heydər Əliyev adına Beynəlxalq Hava Limanına çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, sözü yenidən sizə ötürürük.